Tovuzda mina partlayışı olub. Hadisə ötən gün səhər saatlarında rayonun Ermənistanla sərhəddə yerləşən Əlbəyli kəndində baş verib. İri buynuzlu heyvanını otaran zaman baş verən mina partlayışı nəticəsində kənd sakini 75 yaşlı Abdullah Həmidoğlu Ələsgərov xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan bildirilib ki, səhər saatlarında kənd sakini Abdullah Ələsgərovun mina düşməsi barədə Tovuz rayon polis şöbəsinə məlumat daxil olub. Dərhal polis əməkdaşları hadisə yerinə gələrək Abdullah Ələsgərovu xəstəxanaya çatdırıblar. Onun sol ayağından xəsarət aldığı bildirilir. Hazırda Qazax rayon mərkəzi xəstəxanasında müalicəsi davam etdirilir. Hadisə mən eşitdim və mənim oğlu Abdullah minə düşüb. Biz də gəldik, gələndə gördüm, bunu xəstəxanaya götürübdülər. Mən də uşaqlarla danışdım, dedi, polisədəyik, normaldir. Ermeni ilə də heç bir metrə deyirsiniz 10 santr aramız yoxdur. Setkan öz ermənindir, özü bizimdir. Erməni oradan daş atan da gəlib bizə çatır. Bax beləcə də yaşayırıq. Yəni hadisə necə olubdur? Yəni mina necə gəldi? Necə olub? Minadakı axşamdan yağış yağdı, sel gəlib. Bu da ki öz məhəlləsində hərlənən adam, daqsaqqal adamdır. 75 yaşında kişinə armalıdır. Öz məhəlləsində hər ananda gəlin minada düşübdü, bilmişdi. Faktla bağlı araşdırma aparılır. Kamran Əskiparalı, Rüfət Tağıyev, Səstəvi, Tovuz.